Gəncədə sinif yoldaşını bıçaqlayan şagird yenidən məktəbə gedib. Bu barədə sosial şəbəkədə məlumat yayılıb. Məlumata əsasən, şəhərdə yerləşən 8 saylı tam orta məktəbdə sinif yoldaşını bıçaqlayan qız yenidən dərsə gəlib. Bu isə valideynlərin narazılığına səbəb olub. Nəticədə uşağı məktəbdən aparıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru, polis baş leytenantı Eşqin Qasımov bildirib ki, faktla bağlı Gəncə şəhər baş polis idarəsinin İstintaq və Təhqiqat İdarəsində Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi başlanıb. Həmin məktəbli cinayəti törətməkdə şübhəli şəxs qismində tanınıb. Daha sonra o yetkinlik yaşına çatmadığı üçün barəsində yetkinlik yaşına çatmayanı nəzarət altına vermə qəti imkan tədbiri seçilib. Buna görə də o ailəsinə iltizam əsasında təhvil verilib. Hazırda cinayət işi üzrə araşdırmalar davam etdirilir. Araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Qeyd edək ki, bir neçə gün əvvəl Gəncədə məktəbli qızın sinif yoldaşını bıçaqlaması ilə bağlı xəbər vermişdik.